Axşamınız xeyir, necəsiniz dostlar? Son 2 gündə qarşıma çıxan bax bu xəbərə həqiqətən də üzülürəm. Hələ yazılan kommentlərə toxunmayacağam. Çünki boğula bilərəm. Hər an dəli ola bilərəm. Mən hər zaman demişəm, bu dünya həddindən artıq həssas insanlar üçün ən böyük cəhənnəmdir. Amma bu qədərini mən deməli gözləmirdim. Bir 26 yaşında kişi deyə bilməyəcəm, kişilər inciyər məndən. Özünə kişi deyən anası yaşında xanıma təcavüz edir. Baxın, dünyanın işinə baxın, hansı dövrə gəlib çıxmışıq. Və bu təcavüzkarın ailəsinin bir nümayəndəsi çıxır, deyir, namusunuza toxunubsa evlənəcəksiniz. Yəni, çıxış yolu budurmu? İndi təcavüz edənə ödül mü verirsiniz? Yoxsa təcavüzə uğrayan xanıma bir ömürlük zülüm mü verirsiniz? Xanım təcavüzə uğrayır. Bu azmış kimi. Hələ bir ömür boyu da bax bu 26 yaşlı psixopatla, manyakla bir evdə yaşasın. Və bu təklifi əgər bir ailənin bir nümayəndəsi irəli sürürsə, artıq bu ailənin təməlində problem var. Deyirəm də, hansı dövrə gəlmişik? Deyəcəm ki, xanımlar, özünüzü maksimum dərəcədə qoruyun. Bugünkü dövrdə biraz çətin. Amma yenə deyirəm, maksimum dərəcədə özünüzü qoruyun. Çünki belə gedişlərlə hələ biz belə xəbərlər çox eşidəcəyik.